Bağışlayan ve rahmeden Allah'ın adıyla inşallah bu günleri Xocalı şehitlerinin anım günüdür, 29. il dönümüdür. Bugün demək olar ki Azərbaycanın mərkəzi məscidlərində namazlar qılındı. Xocalı şehitlerinin, 20 yanvar şehitlerinin, 1. Qarabağ ve 2. Qarabağ şehitlerinin ruhlarına dualar edildi. Yaralı əsgərlərimiz üçün, qazilərimiz üçün Allah'tan şəfa diləndi. Bu ilki Xocalı şehitlerinin anım günü, bu 29 ildə ilk defa olarak biz Xocalı şehitlerini başı dik, başı uca, fərəhlə ziyaret elədik. Və bu başı uzalığı, bu fərəhi, bu sevinci bizə bəxş edən şehitlerimiz oldu. Azərbaycan xalqının qaziləri oldu, Azərbaycan xalqının ordusu oldu, onun Ali Baş Komandanı oldu və xalqımızın birliyi, vəhdəti, bir yumruq kimi birləşməsi məhz bu sevinci bizə yaşatdı. Həm 20 yanvar, həm 1. Qarabağ müharibəsi, həm Xocalı şəhidlərinin intiqamı alındı, onların qanı yerdə qalmadı. Və bugün məscidlərdə məhz şəhidlərimiz üçün və Xocalı şəhidlərimiz üçün dualar edildi. Biz 29 ildir ki, demək olardı ki, məscidlərimizdə, müqəddəs yerlərimizdə, ocaqlarımızda, ziyarətgahlarımızda, şəhidlər xiyabanında Qarabağımız üçün, Xocalı şəhidləri üçün dualar edirdik və arzu edirdik ki, gün o gün olsun, işğal olunmuş torpaqlarımız düşmən tapdağından azad olunsun, Xocalı qətliamına ədalət verilsin, yəni ədalət öz haqq səsini, bu Xocalı şəhidlərinin haqq səsini biz dünyaya çatdırmaq istəyirdik və Azərbaycan xalqı buna qismən nail olsa da, amma 2. Qarabağ müharibəsində, 44 günlük müharibədə şəhidlərimiz, qəhrəmanlarımız, igid oğullarımız öz sözlərini dedi və bu Xocalı şəhidlərinin və digər şəhidlərin intiqamını aldı, onların qisasını aldı. Biz ona görə də şəhid ailələrinə, şəhidlərimizə onlardan fəxr edirik. O şəhid ailələrinə, valideynlərinə dedik, onlara təşəkkür edirik. Minnətdarlığımızı bildirdik ki, onlar belə qəhrəman övladlar böyüdüblər. Şəhidlərin qarşısında, onların valideynləri qarşısında baş əyirik və arzumuz bundan ibarətdir ki, bundan sonraki arzumuz, dualarımız bundan ibarətdir ki, İndiyə kimi əgər dua edirdik isə Qarabağ torpaqlarımız düşmən tapdağında olan torpaqlarımız düşmən tapdağından azad olsun. Və bizim şəhidlərimiz məhz bizim həm ərazi bütövlüyümüzü, həm də mənəvi kimliyimizi bütövləşdirdilər. Orada olan məscidləri, ziyarətgahları, orada olan qəbristanlıqlar, insanların ata-baba yurtlarını, onları hamısını düşməndən aldılar və tezliklə biz gördük ki, orada minarələrdən, o məscidlərdən azan səsini eşitdik. Orada insanlar ziyarət elədilər, orada insanlar namaz qıldılar və bizim arzumuz budur ki, tez bir zamanda gedək o məscidlərdən şəhidlərimiz üçün dua edək və şəhidlərimizi yad edək, xatırladaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah Taala bu xalqımıza bundan sonra xoş günlər nəsib eləsin. Allah şəhidlərimizə rəhmət eləsin.